Etibar Əmrəslanov ilk dəfə burada özü könüllü getdi döyüşə. O tozun hal-hazırda qalmağı üçün Etibarın çox böyük köməkliklər olur. Çox böyük, çox böyük. O vaxtı biz Milorda olmadan Etibar Əmrəslanov bizlə gedib döyüşüb könüllü. Özü avtobus çəkirdi, gecə gündüz gəldi bizlə döyüşdü. Ondan sonra da yavaş-yavaş özünün başına dəstək yağdı. O dəfələrdən biz polis mühasirə etmişik, ermənilər bizi mühasirədə saxlayıb bir sutka Etibarın vasitəsilə şortuna biz çıxmışıq oradan, Etibarın köməkliyi ilə. Çünki yəni özünü ölümə verdi, o kəndli birdən tankdan, topdan, bütün Ermənistan darmadağın elədi. Ondan sonra bizim polisləri mühasirədən Etibar qutarıb dəfələrdən, bir dəfə yox, bir neçə dəfələrdən. Onun çox böyük yüksəkliyi olur. Nədir, köməklilər olur, tozun qalmağı, halacada qalmağı üçün. Döyüşmək o könüllü ürəkdən döyüşdü Etibar. Gecə gündüz şəhidlərin evində olur. Onların ailələrinə öz, nə tərdim, öz əzizi kimi onlara köməkdarlıq eləyir. Hal-hazırda köməkdarlıq eləyir. Onun 5 madə olanda, 12 madə 50 qəpini alın. Bütün şəhidi, bir dənə şəhidin yerinə qalmır o. Bir dənə şəhid hal-hazırda, indi ki, bu, bugünkü gündə. O lazım olub bizdən, polisdən barabar Gədəbəyə gedib, Gədəbəyin Şırıq kəndinə gedib. Orada ermənin yaşadığı yer başkənd. Oraya Etibar getdi, 2 sutkuya darmadağın elədi. Böyük bir qəsəbə vardı, Etibar darmadağın elədi oraya. Bəli, bəli, o vaxtı bizi getdilər, bizi Tovuzdan 17 nəfər polis çapardılar Gədəbəyin Mutudərəyə. Orada Göyəlli kəndi var. Orada ermənilər gəlib, o kəndin, nə tərdim, heyvanını növbə ilə də, novat deyək belə, oçurət deyək. Oçurətdə 2 dənə, 3 dənə çobanı gəlib ermənilər öldürmüşdü. Öldürmüşdü, onların dəlində qoşaylı tüfək. Heç bir tüfəngiz də aparmadı ermənilər. Onların gözlərinə avtomatın güllələrini çalmışdılar. Onların da meyitləri ilə bir yerdə idi, açıq bir yerdə idi, erməni imkan vermədi onları. Bizim Tovuzdan 17 nəfər bizi polis çapardılar oraya, Gədəbəyə köbək. 1991-ci ildə bizi apardılar oraya. Orada bizə dedilər ki, könüllü kim getmək istəyir o meyitləri çıxartmağa. Meyitlər 4 gün idi qalmışdı orada, Göyərli kəndində. Dedi ki, ona könüllü gedər, stroydan çıxsın. Birinci mən çıxdım. Sonra orucu vaidim var bizdə, baş leytinat. Polis baş leytinat, o çıxdı. Ondan sonra da Təbriz. Bayramov Təbriz, o çıxdı polisçilər, biz üçümüz də getdik. Haradasa 17 saada ermənin meyitlərini oradan sürüyə-sürüyə gətdik. Bizim meyitləri, erməni vuran meyitləri, o Gədəbəyin meyitlərini. 3 nəfər oradan gətirdik. Ondan sonra Etibar bildi, Etibar başının dəstəyinə gəldi oraya, köməyə gəldi bizə. Artıq üçün biz meyitləri çıxartmışdıq. Yəni Etibarın döyüş, bax belə olur. Harada döyüşüb, nəsə oraya təndidə bilərsə erməni, Etibar tankla, topla gedib orada başının dəstəsi. Özü də qabaqda özü gedib. Qabaqda özü gedib, birinci özü gedib. Uşaqları qoymayıb deyib, mənim arxamla gəlin siz. Arxada durun, mən lazım olsa deyəcəm, gəlin qabağa. Etibarın belə gəlir olur.